Real intervyudasınız. Azərbaycana Ramazan ayı gəlir və Ramazan ayında bilirsiniz ki, Ramazan ayının bu ayın özünə məxsus vacib olan əməlləri var və bu barədə biz Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi Hacı Surxay ilə danışacağıq. Hacı, xoş gördük. Əvvəlcə istəyərdik bildirəsiniz ki, tamaşaçılarımıza bu il Ramazan ayı dəqiq olaraq hansı gündə qədəm qoyur. Çünki insanlar arasında bəzən bu Ramazan ayının daxil olması ilə bağlı müxtəlif versiyalar irəli sürülür və biz bildiyimizə görə məhz Rəsədxananın bununla bağlı bir qərarı, göstərişi var. Buna danışardıq və təbii ki, Ramazan ayı nə deməkdir? Biz bu ayda nələr etməliyik? Çox təşəkkür edirəm. Öncədən qarşıdan gələn Ramazan ayının gəlişi ilə Allah Taala xalqımıza əmin-amanlıq, firavanlıq və tezliklə bu bəla yer kürəsindən götürülsün. Və bir neçə gün bundan öncə Qafqaz Müsəlmanlar İdarəsində onlayn formatında Qazilər Şurasının iclası keçirildi və bəyanatlar səslənildi və eyni zamanda Şamaxı Astrofizika Rəsədxanasının verdiyi məlumata, təbii ki, bu elmi bir, astronomik bir məsələdir. Aprel ayının 13-ü niyyət axşamıdır. İnşallah Ramazan ayının 1-i 14 aprelə təsadüf edir. Bildiyiniz kimi, Ramazan sözünün mənası yanmaq və yandırmaq mənasındadır. Yəni, insanlar 11 ay etdiyi günahları məhz Ramazan ayında yandırır. Ramazan ayı yeganə aydır ki, Allah Taala Qurani Kərimdə Şəhru Ramadan, Ramazan ayı buyurur. Digər adlar yoxdur Qurani Kərimdə, yəni digər ayların adları yoxdur. Məhz Allah Ramazan ayı Qurani Kərimdə qeyd edir və bu ayın möhtəşəmliyi, bu ayın əzəmətini məhz Allah Taala Qurani Kərimdə də qeyd edir və Quranın eniş ayıdır və ilahi ziyafət adlanır eyni zamanda Ramazan ayı. Hər bir inanclı insanlar Allahın qonağıdırlar. Orucdan kimsə Allaha məhz qonaq gedir. Mənəvi bir qonaqdır və ilahinin mənəvi süfrəsindən qidalanır. Ramazan eyni zamanda bərabərlikdir. Maddi və mənəvi cəhətdən insanların biri digərinə olan münasibətlərinin qayğısının təzahürü kimi də qeyd etmək mümkündür. Necə biz Məkkədə, Allah evində olduğumuz zaman bütün insanlar statusundan asılı olmayaraq, vəzifəsindən asılı olmayaraq, cinsindən asılı olmayaraq eyni bərabər şəkildə hərəkət edir, o dinə ayın və rituallar əməl edir və eyni zamanda kişilərin bir geyindiyi bir ağ ehramdır, kəfəndir və orada insanın bərabərliyi göstərildiyi kimi Ramazanda da bir mənəvi bir paylaşma var, bərabərlikdir. Yəni, ac insanlar artıq öz dəyərlərini bilir. Tox olan insanlar acıların dəyər və qiymətini bilir. İl boyu insan əgər 11 ay qidalanırsa, acıların, ehtiyaclı olan insanların ehtiyaclarını duya bilməz, əgər o halda olmasa. Təbii ki, bugün Ramazan bizə bir bayram abahavası yaradır və yaşadır. İmam Əlinin belə bir sözü var, özü tox olub, qonşusu ac olan məndən deyil. Hər bir insan bu ruhiyyədə qonşusunu düşünür, onda bir mərhəmət hissləri yaranır digər aydan fərqli olaraq və digər bir halda insanlar Allahın ayını mənəvi daxildə olan xəstəlikləri özündən uzaqlaşdırır. Yəni 11 ay yalan, qeybət, xoşa gəlməyən əxlaqi hərəkətlər, əgər qeyri-etik normalar meydana gəlirdisə, Ramazanda insan tövbə eləyir bunlara. Ramazan bir Allahla qul arasında bir barışıqdır, bir rəhmətdir. Qulum, gəl, mən səni bağışlayayım. Və insan Ramazan ayında özünü mənəvi xəstəliklərdən qoruyur və qorumalıdır da. Tək Ramazan ayı vizual görüntü deyil, Ramazan ayı mədəmizin boş qalması deyil. Allah Taala bizdən cisminlə yox, ruhunla gəl qulum söylüyür.
Ve insan bütün beden üzvlərin oruc hiss eləməlidir. Yani göz oruc olmalıdır. Yani haramla qorumalıdır. Qulaq oruc olmalıdır. Yani qulaq qibətdən kənar olmalıdır. Ağız yalandan bütün beden üzvləri Allah'ın varlığının müqabilində, o ayın müqabilində təslimiyyət hiss eləməlidir. Və Quran-ı Kerim bunu bizə xəbər verir. Və daxili xəstəliklərimizi müalicə etməliyik. Quran-ı Kerim bizim illi çekabımızdır, mənəvi çekabımızdır. Əgər daxilimizdə qibət varsa, o çekab olunanda mənəvi çekabdan ona müalicə eləyir. İnsan səbirsizdirsə müalicə eləyir. İnsan harama baxırsa müalicə edir. Yəni bizim illi mənəvi çekabımızdır Quran-ı Kerim və Ramazan ayı. Çünki Qurandan keçid verilir. Ramazan ayı Quranın eniş ayıdır. Mevlana'nın belə bir beyti var. Buyurur ki, sür çıxart əğyarı dildən ta təcəlla edəhək. Deyir, qəlbində nə qədər kötülük, pisliklər varsa sür çıxart, hamısın qov. Padişah qonmaz saraya xana məmur olmadan. Heç görmüşsünüz ki, bir evi təmizləmədən, bir evi silmədən, süpürmədən qonaq dəvət eləyəsən mümkün deyil. Söz sultanı gəlir. Söz sultanı gələndə könüllərimiz rifah olmalıdır, qəlbimiz açılmalıdır. Çünki Allahın müqəddəs kitabı Şəhru Ramadan əlləzi unzilə fihil Qur'an bu Ramazan ayı elə mühtəşəm aydır ki, mübarək aydır ki, bu ayda Qur'anın inzalıdır, Qur'anın nazil olduğu məhz günə aya təsadüf eləyir və xüsusilə bunu da mən qeyd etmək istəyirəm ki, Ramazan ayı bəşəriyyətin doğulduğu tarixə təsadüf eləyir. Yəni Allah təala Quran-ı Kərimdə Bəqərə 183-cü ayə nəzər salanda ey iman gətirənlər, orucluq, oruc tutmaq sizdən əvvəlki ümmətlərə vacib edildiyi kimi sizlərə də vacib edildi. Deməli Ramazan tək bu peyğəmbərin dönəmi deyil, peyğəmbərdən də öncə bəşəriyyət yaranandan müxtəlif formalarda oruc tutmalar olub və Quran-ı Kərimin inişi ilə bağlı İncilin, Tövratın və Zəburun da səmavi kitabların Allah tərəfindən məhz Ramazanda yerə inzalı inişidir. Məhz təki İslamla bunu bağlamayaq, yəni Zəbur da, Tövrat da, İncilin də məhz inişidir. Ramazan ayında oruc tutun ki, sağlam olasınız və Ramazan ayının əvvəli rəhmətdir, ilahi rəhmətdir. Hətta bu ayda bilirsiniz, şeytan zəncirlənir. Amma insan azaddır, nəfs azaddır. Şeytan zəncirlənib, amma insan azaddır. Ramazan ayının əvvəli rəhmətdir. Ramazan ayının ortası əf, bağışlanmadır. Ramazan ayının sonu isə cəhənnəm odundan qurtuluşdur. Və bu Ramazan ayı bizə nə verir? Və Ramazan ayında nələrə diqqət etmək lazımdır. Bu, çox önəmli və həssas nöqtələrdən biridir. Ramazan ayında çoxlu dualar etmək lazımdır, Quran oxumaq lazımdır və Ramazan ayında yardımlaşmaq, sosial yardımlaşma. Belə bir deyim var, yediyimiz zaman deyil, yedirdiyimiz zaman. Geyindiyimiz zaman deyil, geyindirdiyimiz zaman. O zaman bayram bayram olur. Yəni, yediyimiz zaman deyil, yedirdiyimiz zaman bayram bayram olur. Ramazanın abu havası, bayram əhvalı ruhiyyəsi budur ki, burada mən yoxdur, biz varıq. Yəni, qonşunun bizimlə bir yerdə olması, onun halına yanması bu çox önəmli faktorlardan biridir. Və bunu da mən xüsusi olaraq qeyd edim ki, Ramazan ayında insanlar Allaha təslim olur. İnsan bu ayda səbir tapır, insan bu ayda Allahı hər zaman qarşısında və o daxilində bilir və hiss eləyir Allahın varlığını. Çünki bu ayda Allah Təala özü də buyurur ki, qulum mənə tərəf gəl, mən səni bütünlükdə qidalandıracam. Necə mən sənə hər zaman öz mərhəmət nəzərimi vermişəm, məhz Ramazanda da mən səndən mərhəmətimi çəkməyəcəm. Bu ayda bu məsələlərə xüsusi diqqət etmək lazımdır. Xırda bir hədisi mən mümkünsə qeyd edeyim. Həzrəti Musa, bilirsiniz, Allahla danışırdı. Tək Kəlimullah idi. Musa Peyğəmbər Allahla
Tur-i Sina'da danışığa gedən bir peyğəmbər idi. Allah bu imkanları buna vermişdi. Bu vəhiy vasitəsilə təbii ki. Allah Teala buyurur Hazreti Musa'ya, ey Musa, mənim üçün nə etdin? Hazreti Musa buyurur, Allahım namaz qıldım, oruç tutdum, zikr etdim. Allah Teala buyurur, bunlar sənə aiddir. Namaz qılmısan, özünü cəhənnəm odundan qorumaqdan ötəri. Oruç tutmusan, cəhənnəm üçün, özün üçün bir qalxan etmisən. Zikr eləmişsən dərəcəvin artması üçün, mənim üçün nə etmişsən, Allah üçün nə etmişsən buyurdu. Hazreti Musa ağlayır. Ey Rəbbim, məni anlat, mənə təlim et, məni başa sal. Allah Teala buyurdu ki, bir susuza su vermək, bir paltarsızı geyindirmək, bir möhtacın ehtiyaclarını təmin etmək, bir şəxsin əlindən tutub ona yardım etmək, bu mənə aid olan işlərdir, bu mənim üçündür. Yəni, burada belə görünür ki, yəni insan əgər Ramazan ayında kimsiyə bir yardım edərsə, bu birbaşa Allahın yanında olan bir dərəcədir. Birə 10 yazılır. Yəni, biz Ramazanda tək oruç tutmaq deyil, eyni zamanda mənəvi yardımlaşmağa çox böyük diqqət ayırmalıyıq, qocaların yanında olmalı, küsürləri barışdırmalı, ölənlərimizin, valideynlərimizin, şəhidlərin qəbrini ziyarət etmək, bu çox önəmlidir məhz Ramazan ayında həssas olan nöqtələrdəndir. Hacı, yeri gəlmişkən bu məsələyə toxunmaq istərdim. Bu Ramazan ayında iftar süfrələri açılır. Yəni, insanlar iftar süfrələrinə dəvət edilir, hətta imsaqlar verilir və s. Amma nəzərə alsaq ki, xüsusi pandemiya şəraitindəyik və bu karantin qaydalarına uyğun olaraq biz və ümumiyyətlə bütün dünyada da belədir ki, toplaşmaq olmaz. Kütləvi toplaşmaq qadağandır. Bu, koronavirus yayılması üçün bir fürsətdir. Və bu şəraitdə biz nə etməliyik? Yəni, bu toplaşmağın əvəzi olaraq bu Ramazan ayında hansı işlər görülməlidir? Tamamilə çox gözəl qeyd edirsiniz. Bilirsiniz ki, Qafqaz Müsəlmanlar İdarəsində internet kanalları, yəni eyni zamanda biz özümüz də hər gün onlaynla, onlayn formatında insanlara canlı hər günün məlumatlarını xəbər veririk ki, nə etmək olar Ramazanda, nə etmək olmaz. Məhz insanlar maariflənirlər və canlı suallar bizə verirlər. Evlərində oturublar rahat, ailə şəkilində, toplum şəkilində bizi dinləyirlər. Əslində, bu təqdirə layiqdir, bu alqışlanmalıdır. Bir var ki, biz məsciddə auditoriya şəkilində bir 500-400 nəfərə xitab edək mənbərdən. Amma bugün təəssüflər olsun ki, keçən ildə pandemiya təsadüf etdi bu koronavirusla bağlı. Bu bir imtihandır. İnşallah dua edək, Allah Teala tezliklə bu böhranla, mənəvi böhranla, xəstəliklərdən insanları çıxartsın. Yəni, bu çox ciddi və aktual məsələdir. Bu tək Azərbaycanda deyil, dünyanın hər yerində bu pandemiya hökm sürür. Və bunu xüsus olaraq qeyd etmək istəyirəm ki, hər bir insan iftar zamanında ailəsi ilə bir yerdə oturub, süfrə başında. Çünki ailə başçısı, ata, ana və uşaqlar, dostlar, yaxınlar, indi hər bir şəxs öz evində oturub, bircə iftar süfrəsi edir, dua edir. Və təbii ki, bu belə bir günə təsadüf etdi. Bu reallıqdır, bundan qaçmaq olmaz. Bu bir imtihandır, bir daha da qeyd edirəm. Amma içimizdən bir yaxşılıq anlayışı var. Bir neçə dəqiqə bundan öncə qeyd etdim. Yaxşılıq anlayışı var. O zaman nə etməliyik? Təbii ki, insan ictimai varlıqdır, fərdi varlıq deyil. Biz qohumlardan, yaxınlardan ehtiyacı olan insanlar varsa, onlara o yardım edirik pul şəkilində. İndi bir var ki, insanlar məscid açıq olduğu zaman, insanlar gəlirdilər, iftar süfrələrində iştirak edirlər. Bu mümkün deyil və özümüzü təhlükəyə atmaya, Quran-ı Kərimdə buyurur. Bu hadisələr belə quruldu. Sadəcə, inşallah ümid edirik, gələn il Allahın köməkli ilə bu niyyətlərimiz xalisləşər, gerçəkləşər. İnsanlarla yenə də toplum şəkilində bir araya gəlib iftar süfrələrində iştirak edərik. Amma hər bir insan öz ətrafında olan, çevrəsində olan xəstəsi var, nəyəsə ehtiyacı olan bir insan var, o insanlara pul şəkilində yardım edə bilər. Həmən o savab bir daha həmən insana
şamil olur. Yani benim bugün etdiyim her hansı bir gizlinde vahşiçarı olan bütün emellerimi Allah görür. Bu yaxşılıqları insan etməlidir, yardım etməlidir. Qonşumuzda, qohumumuzda, qardaşımızda, bacımızda. Əgər bir çarəsiz insan varsa, elə insan var ki, xəstədir, onun müalicə pula ihtiyacı varsa, o imkanları edək ki, qoy o da sevinsin. Və Qur'an-ı Kerim insanların diri olmasını, Ramazan bizdən diri olmağımızı istəyir. Mənəvi cəhətdən diri olmaq, bir insanı öldürmək, bəşəriyyəti öldürmək, bir insana həyat vermək, bəşəriyyətə həyat vermək kimi təqdim olunur. Bu anlamda, bu kontekstdə biz yaxınlaşsaq və yanaşsaq, bir insanın maddi problemlərini pul vəsaiti ilə və qida şəklində əgər ödəyə biləriksə, nə xoş bizim halımıza. Hacı, burada bir məsələ yadımdan çıxmamışkən bildirim ki, vaksinasiya prosesi başlayıb Azərbaycanda və Azərbaycan ilk ölkələrdəndir ki, dünya üzrə vaksinasiya prosesinə tez başladı və bu vaksinasiya prosesi lazımı tempi ilə gedir və hətta bəzi insanların ikinci dəfə artıq vaksinasiyası aparılır. Nəzərə alsaq ki, bu vaksinasiya prosesi bu Ramazan ayında davam edəcək, bir sual düşündürür və bəzilər də bunu deyirlər ki, vaksin vurdurmaq, ümumiyyətlə, orucun pozulması və yaxud da pozulmaması məsələsində onlar müəyyən qədər fikirləşməli olurlar. Vaksin vurdurmaq orucu batil edirmi? Təbii ki, bizə hər zaman müraciət edirlər bu formatda, bu məsələlərlə bağlı, vaksinasiya ilə bağlı oruc tutmaq olarmı? Təbii ki, inşallah Ramazan ayında Allahın haram buyurduğu şeylərdən insan özünü qorumalıdır. Amma bugün müəyyən istisna hallar var. Bugün bir insan diş çəkdirirsə, diş çəkdirmək istisna hallara görə orucu batil etməz. Təbii ki, bəyənilmir. Amma orucu batil etməz. Yəni, bu artıq bu diş ağrıya məruz qalıb, bu dişin çəkdirməlidir və oruca da batil edəcək bir şey ortaya gəlməz. Vaksinin vurulması, təbii ki, oruc tutan insanın bir daha burada altın cızaraq qeyd edirəm ki, heç bir oruca maniçilik yoxdur. Yəni, oruc batil olmaz. Vaksinin vurulması oruca xələl gətirməz və orucu batil etməz. Ona görə hər bir insan maariflənməlidir. Siz sağ olun ki, kütləvi informasiya vasitələrində bir real televiziya olaraq artıq insanlara bu və digər şəkildə insanları maarifləndiririk. İnsanlar anlamalıdır, bilməlidir. Yəni, sağlamlığımızı qorumaq şərtlərindən biri də bu vaksinasiyanın olmasıdır ki, insan sağlam olur. Sağlam olduğumuz zaman namazda qıla biləcəyik, sağlam olduğumuz zaman orucda tuta biləcəyik və bütün hallarda Allah bizim cismimizi və ruhumuzun sağlamlığını istəyir. Bu baxımdan vaksinin vurulması oruca heç bir maniçilik törətməz və batil etməz. Hacı, bir məsələ də var ki, məsələn, diş yumaq, duş qəbul etmək, nəzərə alsaq ki, havalar istiləşir və insanlar tez-tez yumalıdırlar. Bunlar necə? Orucu batil edirmi? Yəni, bu məsələdə də müəyyən tərəddüdlər var. Təbii ki, Ramazan ayında insanlar həssas olan məsələlərdən və mövzulardan biri sual verirlər ki, Ramazan ayında iftara qədər duş qəbul etmək və yaxud diş fırçasından istifadə edib diş fırçalanmaq mümkündür ya yox. Şəriət buna da heç bir batil və məhdudiyyət qoymur. Səhər, əgər indi bugün bilirsiniz, havalar istiləşir, insanlar suya ehtiyacı olduğu kimi demək olar, insanlar gedib duş altında, belə deyək, duş qəbul edirlər və ya diş fırçasından istifadə edib dişlərin fırçalayırlar. Boğaza su getməmək şərti ilə, boğaza bir daha qeyd edirəm, boğaza su getməmək şərti ilə onlar diş fırçasından istifadə edib, diş pastasından istifadə edib dişlərin fırçalaya bilərlər və duşdan qəbul edə bilərlər, çimə bilərlər və təbii ki, boğaza su getməmək şərti ilə. Ona görə dinimiz bizə çətinlikdən yüngüllüyü tələb edir. İslamda belə bir Peyğəmbərin hədisi var, İslamı yüngülləşdirin, İslamı zora salmın, İslamı sevdirin, İslamda nifrət qazandırmın. Hacı, təşəkkür edirik, vaxt ayırdınız və Ramazan və orucluq ayı ilə bağlı olaraq müəyyən və bizi əsasən maraqlandıran məsələlərə, cəmiyyəti maraqlandıran məsələlərə aydınlığı gətirdiniz. Real intervyuya baxırdınız, biz sizinlə İçəri şəhərdə, Cümə məscidində, Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi Hacı Surxay ilə Ramazan ayında
ümumiyyətlə pandemiya şəraitindəki bu oruc tutmaqla bağlı olan bir sıra məsələlərə aydınlıq gətirdik. Minnətdarıq.